Nəqliyyat departamentinin Şəki rayonunda fəaliyyət göstərən əməkdaşları rayon ərazisində hərəkətdə olan nəqliyyat vasitələrinin sürücülərindən müxtəlif bəhanələrlə pul toplayır. Şəki rayon 1-ci Tala kənd sakini Cənqayev Zəkəriyyə Şamiloğlu tərəfindən çəkilərək 7 Timesaza göndərilən görüntülərdə də departamentin xidmətdə olan Rafael və Hüseyn adlı iki əməkdaşının sürücü Zəkəriyyə Cənqayevi saxlayaraq ondan qeyri-qanuni olaraq pul almaları açıq aydın görünür. Sürücünün verdiyi məlumata görə həmin şəxslər ondan müxtəlif vaxtlarda da dəfələrlə pul alıblar. Görüntülər və deyilən iddialarla bağlı qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq. Biz gedirik. Sənin işin avanda olsun. Amma bax, qulaq as. Bir dənə şey elə. Sən dinən mi duraq? Dinən cəblət də vəziyyət. Mən deyəcəm lan daşına. Rahat olma. Mən ağarım. Olan adı. Görüşərim. Telefona bax. Sağ ol. Problem yox. Sağ ol. Mən küçünə gedirəm. Küçünə adamlar aparam. Yəni səhləyəm. Özüm də toxa vururam. Ha, yol gələndə elə bir ki, bir iki gün getdim, ondan sonra dalımca gəlib saxladılar, saxladım. Sənədim, subutum, dedim, bəli, mənim sənədim, zadım, hər şeyim var da. Ama dedilər, yox, bu sezondur, pul verilməlidir. Mən dedim ki, yəni mən özüm günə 13 manata, mən də toxa vururam, nə olsun, maşın sürürəm, gedirəm, gəlim. Dedilər, yox da, yəni bu sezondur, pul verilməlidir. Dedim, yəni mən də fikirləşdim ki, dedim, yəni indi bir 5 manata işsiz də, çay alarlar, su alarlar. Gördüm bu dirənikdir maşın içində də adamlar işlidir, gecə 4-də durub gedirik, elə bir 1-də, 2-də gəlirik, 5-də gələn vaxt olur akşam üstü. Sonra gördüm, yox, bunlar mən saxlayıb 2 gündən 1, 5 manat verir, 10 manat verir, 5 manat verir, 10 manat verir. Mən də məcbur qaldım ki, dedim, yəni ki, bundan bunu kimə subut edə bilərəm ki, 2 gündən, 3 gündən bir bu var məndən 5 manat, 10 manat verir. Kimə də desəm, yəni inanmaz da. Dedim, məcbur qaldım ki, yəni bunları kəşdim ki, yəni mən şikayət edəcəm ki, orqanlara ki, yəni subut edəcəm ki, mən günüm budur da, 5 deyirəm, cibimdə olan 5 manatı götürür, deyə 10 manat verməlisən. 10 manat verə bilmirəm elə bir ki, 5-i nişəyə bıraxır. Bir nişəyə də bıraxıram, orada da səhv yazda da var da, bir 5-i də sonra verərsən. Niyə istəyirlər ki, bu sizdən olar? Bir sezondur da, məllim, nə bilim, taxıl maşınlarıdır. Nə bilmə, bə fəhlə aparan maşınlardır, hamma saxlayıb elə bir iki pula alırlar da bula. Sizə atfom növz nədir? Cangayır, Zəkəriyyə Şamiloğlu. Biz gedirik. Sənin işin avanda olsun. Amma bax, qulaq as. Bir dənə şey elə. Sən dinən mi duraq? Dinən cəblət də vəziyyət. Mən deyəcəm lan daşına. Rahat olma. Mən ağarım. Olan adı. Görüşərim. Telefona bax. Sağ ol. Problem yox. Bəlkə.